Tutəkin xan, mayın 9-unda Xankəndidə və Xocalıda hərbi paradın keçirilməsi gözlənilir. Hərbi paradda Rus sülh məramları da, dırnaqarası sülh məramları da iştirak edəcək və qondarma rejimin hərbçilərinin də iştirakı gözlənilir. Azərbaycan bu paradla bağlı nə etməlidir? Birincisi, onu qeyd etmək istəyirəm ki, dünya praktikasında sülh məramlıların sülh məramlı missiyası keçirdikləri, həyata keçirdikləri ərazidə parad deməli, təşkil etmək təcrübəsi yoxdur. Bu, sülh məramlı missiyasına ziddir. Ümumiyyətlə, hələ bundan da öncə onu qeyd etməliyəm ki, Rus sülh məramlılarının Azərbaycanda mövcudluğu, Qarabağda mövcudluğunun legitim əsası yoxdur. Çünki onların deməli, sülh məramlı deməli, missiyasıyla istənilən bölgəyə daxil olması üçün Birləşmiş Millətlər Təşkilatının mandatı zəruri bir şərtdir. Bu halda Birləşmiş Millətlər Təşkilatı Rus hərbiçilərinə Qarabağda sülh məramlı missiyasını həyata keçirmək üçün heç bir mandat verməyib, belə bir hüquq tanımayıb. İkinci tərəfdən, deməli, ikinci məqam, qeyd etmək istədiyim ikinci məqam ondan ibarətdir ki, Azərbaycan Respublikasının Milli Məclisi, Parlamenti, qanunverici orqanı ölkədə mövcud olan istənilən deməli, xarici ölkə hərbi kontingentinə, istər bu hərbi baza şəklində olsun, istər sülh məramlı şəklində olsun, fərqi yoxdur. Söhbət xarici ölkənin hərbiçilərindən gedirsə, onların ölkə ərazisində, suveren ölkə ərazisində mövcudluğuna Azərbaycanın qanunverici orqanının razılığı olmalıdır. Konkret bu halda da Azərbaycanın Milli Məclisi Rus sülh məramlarının Qarabağda, Xankəndində bütövlükdə bölgədə yerləşməsinə razılıq verməyib. O baxımdan, yəni biz sırf hüquqi kontekstdən yanaşdıqda məsələyə, sülh məramlıların, Rusiya sülh məramlarının Qarabağda olması legitim əsaslardan məhrum bir haldır, hadisədir. İkinci məqam, ümumiyyətlə, parad keçirilməsi sülh məramlı missiyasına ziddir. Bugünə qədər dünya tarixində, dünya münaqişələrinin həlli tarixində çox sayılı sülh məramlı missiyaları həyata keçirilib. Lakin onların heç birində sülh məramlılar parad keçirməyiblər, öz hərbi gücünü bu formada nümayiş etdirməyiblər. Aydındır ki, paradın keçirilməsi, hərbi paradın keçirilməsi bu bir siyasi aksiyadır. Bu, sülh məramlı missiyasından uyğun olmayan, əslində sülh məramlı humanitar missiyadır. Parad isə sırf siyasi hərbi bir demarşdır. İlk növbədə Azərbaycan dövlətinə qarşı demarşdır, Azərbaycan siyasi hakimiyyətinə, Azərbaycan xalqına qarşı demarşdır və həm də deməli, dünya birliyinə qarşı demarşdır, Minsk qrupuna qarşı, ümumiyyətlə, qərbə qarşı bir demarşdır. Rusiya bununla Qarabağın hakimi mütləqi olduğunu, Cənubi Qafqazda hərbi mövcudluğunu deməli, təsdiq edir, bütün dünyaya bəyan edir və əyani şəkildə də öz adımları ilə bunun gerçək olduğunu sübut edir. Bu baxımdan bu bir əzələ nümayişidir, bu Azərbaycan siyasi hakimiyyətinə və dünya birliyinə bir dirsək göstərilməsi hadisəsidir və o baxımdan təbii ki, bununla barışmaq olmaz. İndi Azərbaycan hakimiyyətinin davranışlarına gələk. Birincisi, Azərbaycan hakimiyyəti bunu ictimai şəkildə etməsə də belə, yəni bizim marağımızda deyil ki, çıxsınlar, desinlər ki, biz səhv etmişik, xalqdan üzr istəyirik. Amma ən azı özləri üçün etiraf etsinlər ki, 10 noyabr sazişi bu Azərbaycanın dövlət maraqlarına, milli maraqlarına zidd bir, əslində saziş də deyildi, bəyanat idi və bir bəyanatla işğalçı bir dövlətin, uzun illər Azərbaycanı işğalda saxlamış bir dövlətin, yəni bizim Rusiya ilə bir 200 ildən artıq işğal tariximiz var, ortaq işğal tariximiz. Deməli, o dövlətin qoşununun, işğalçı ordusunun yenidən Azərbaycana qaytarılması bu çox böyük bir səhv idi, bu çox bir yanlış idi. Və üstəlik də nəzərə alsaq ki, həmin o işğalçı dövlət, deməli, Ermənistanın bizim düşmənimizin, bizim hərbi siyasi düşmənimizin strateji tərəfdaşıdır. Yəni, erməniləri bir millət olaraq, bir xalq olaraq Cənubi Qafqazda var edən, onlara dövlətçilik yaradan bir deməli, qüvvənin təmsilçisidir. O baxımdan, bu strateji baxımdan çox yanlış qərar idi və sonraki hadisələr də göstərdi ki, biz faktiki olaraq Qarabağ münaqişəsini həll etmişdik. Rusiyanın bölgəyə qayıtmasıyla Qarabağ münaqişəsi donduruldu və istənilən zaman o yenidən deməli, hərbi münaqişə fazasına qədəm qoya bilər, açıq münaqişə şəkli ala bilər. Birincisi, Azərbaycan hakimiyyəti bunu dərk etməlidir və buna müvafiq addımlar atmalıdır. Amma parlamentdə susur, yəni biz parlamentində danışdığını görmürük. Bilirsiniz, əslində bu parlamentin susmağı aydındır. Azərbaycan parlamenti faktiki yoxdur, bir notarial orqandır, prezident administrasiyasının, prezidentin iradəsini icra edən bir notarial orqandır.
Amma əslində bugünə qədər Azərbaycan parlamentinin sülh məramlıları missiyasını legitimləşdirməməsini mən müsbət qiymətləndirirəm. Yəni bugünə qədər parlament ona deməli legitim bir əsas, hüquqi əsas yaratmayıbsa, sabah onların deməli Rus hərbiçilərinin Azərbaycandan çıxarılması üçün bunun özü artıq bir legitim əsas ola bilər. Yəni Rus sülh məramlılarının Azərbaycanda mövcud olması hal-hazırda siyasi və hərbi güc faktoruna söykənir. Yəni Rusiyanın diktəsidir, amma hüquqi əsası yoxdur, çünki Azərbaycan qanunverici buna qanunverici orqanı buna razılıq verməyib və Azərbaycan prezidentinin o səlahiyyəti yoxdur ki, o belə bir qərarı tək başına qəbul etsin və belə bir bəyanat imzalasın. Əslində o öz səlahiyyətlərini aşıb 9 noyabr 10 noyabr sazişinə bəyanatına daha doğrusu imza atmaqla və digər tərəfdən axı bir bəyanatla ölkənin qapıları xarici ölkə qoşununa açıla bilməz, ordusuna açıla bilməz. Yəni bu bəyanatın sərhədlərini aşan bir fəaliyyətdir, addımdır. O baxımdan bir bəyanat heç bir halda bu qədər ciddi siyasi qərarın qərarı əsaslandıra bilməz. Ona hüquqi zəmin deməli onun hüquqi zəmin rolunda çıxış edə bilməz. Azərbaycan hakimiyyəti bunu dərk edirsə, təbii ki, növbəti addımlarını da atmalıdır. Mən hesab edirəm ki, hal-hazırda Azərbaycan siyasi hakimiyyəti Rusiyaya 9 deməli May paradının keçirilməsinin yol verilməzliyi ilə bağlı deməli sərt bir mövqe bildirməlidir. Yəni bununla bağlı nota, diplomatik nota verilə bilər Rusiyaya. Təbii Azərbaycanla Rusiyanın, Azərbaycan hakimiyyəti ilə Rusiyanın münasibətlərini bilirik. Bu vassal süzeren münasibətləridir. Bu bəyana nota şəklində verilmirsə belə ən azından diplomatik kanallarla Rusiya bunun deməli qanunsuz olması, Azərbaycanın suverenliyinə, Azərbaycanın ərazi bütövlüyünə bir təhdid xarakteri daşıması Rusiyaya çatdırılmalıdır. Əgər qarşı tərəfdən biz anlayış görməsək, o zaman artıq diplomatik yollarla daha sərt addımlar atıla bilər, not verilə bilər. Amma istənilən halda o mesaj verilməlidir. Yəni Azərbaycan tərəfi susduqca, Rusiyanın qarşısında geri addım atdıqca, Rusiyanın iştahası artır. O biraz da irəli gedir. Öz addımlarında daha da necə deyələr irəli gedir və Azərbaycanın ərazi bütövlüyünə qarşı, Azərbaycanın Qarabağ üzərindəki suverenliyinə qarşı yeni deməli belə deyək də təhdidlər yaradır, yeni təhlükələr yaradır. Məsələn, mən hesab edirəm ki, rus dilinin Qarabağda ikinci dil səviyyəsində tanınmasına da Azərbaycan dövlətinin münasibəti adekvat olmadı. Azərbaycan tərəfi buna sərt reaksiya göstərmədi və görünür ki, hakimiyyət maraqlarına görə bu deməli necə deyirlər, suskunluq nümayiş etdirilir, bu təmkinlilik dırnaqarası nümayiş etdirilir. Əslində bu dövlət maraqlarından, milli maraqlarından güzəştlər etməkdir, geri çəkilmək deməkdir. Amma burada hakimiyyət maraqları önə çıxır, dövlət maraqları kölgədə qalır. Və buna görə də biz Qarabağ müstəvisində daim uduzuruq. Hər gün bir addım geri çəkilirik. Rusiya irəli gedir və özünü bölgənin hakim mütləqi kimi aparır. Gündəkanım, siz düşünürmüsünüz ki, Qarabağda hazırda Abxaziya, Osetiya, Kırım, Donbas proyekti gedir? Təbii, təbii. Əgər Azərbaycan siyasi hakimiyyəti, Gürcüstan siyasi hakimiyyətini, məsələn, Mikhail Saakashvili'nin Rusiya qarşı qoyduğu açıq mövqeyin hətta onda birini nümayiş etdirsə belə Rusiya Cənubi Osetiya və deməli Abxaziya kartını işə salacaq. Yəni həmin addımları belə deyək də gerçəkləşdirəcək. Çünki onun İlham Əliyevə qarşı tolerantlığı, dözümlüyü Saakashvili'dən də azdır. Çünki o İlham Əliyevi özünün Azərbaycandakı adamı hesab edir, nümayəndəsi hesab edir. Azərbaycan siyasi hakimiyyətinin mövcudluğunu yalnız Rusiya faktoruna görə gerçəkləşdiyini qəbul edir, bilir. Hakimiyyətin, Azərbaycan hakimiyyəti mənbəyi Azərbaycan xalqı deyil, Konstitusiyanın birinci maddəsində göstərildiyi kimi Rusiya hakimiyyətidir. Rusiya avtoritarizmidir. Konkret bu halda bugün Putin avtoritarizmidir, rejimidir. Ona görə də Rusiya Azərbaycan siyasi rəhbərliyindən hətta kiçik bir itaətsizliyi belə qəbul etmək niyyətində deyil. Və bu baxımdan da onlar Qarabağda özlərini çox rahat hiss edirlər. Və məhz bunları nəzərə alaraq, Rusiya hakimiyyəti ilə Azərbaycan hakimiyyətinin münasibətlərini nəzərə alaraq, hakimiyyətin Rusiyadan asılılığını nəzərə alaraq rusları Qarabağa buraxmaq olmazdı. Onların Qarabağa gəlməsi artıq Azərbaycanın suverenliyinə çox sarsıdıcı zərbə
nin vurulması deməkdir. Və yenə deyirəm, Azərbaycan hakimiyyətinin hansısa bir cəsarətli də demirəm də, hansısa bir cəsarətə bənzər bir addımı Rusiya tərəfindən əks reaksiya yarada bilər və Qarabağla bağlı çox daha ciddi təhlükələr yaradır. Güdəşəxam, onda belə qənaətə gəldi ki, Azərbaycan hakimiyyəti və parlamenti susur bu məsələyə, bəs vətəndaş nə etməlidir? Çünki bu dövlət, bu torpaq hər bir vətəndaş, Azərbaycan vətəndaşının... Nə yazıq ki, Azərbaycan vətəndaşının mövqeyi çox zəifdir. Azərbaycan cəmiyyəti, Azərbaycan cəmiyyətinin mövqeyi zəifdir və Azərbaycanda ara-sıra eşidilən o müxalif fikirdən başqa, vətəndaş cəmiyyətinin o pərakəndə etirazından başqa biz təşkil olunmuş vətəndaş etirazını görürük. Və vətəndaş o qədər zəiflədilib ki, vətəndaş o qədər hüquqsuz bir vəziyyətə salınıb ki, vətəndaş hətta maddi baxımdan o qədər sıxılıb ki, o bugün fizioloji mövcudluq problemləri ilə uğraşır. Onun bugün qayğısı çörək tapmaq, övladlarını doyuzdurmaq qayğısıdır. O artıq ölkə maraqlarını düşünəcək halda deyil, o milli maraqları umursayacaq halda deyil, o ölkəsinin maraqlarına zidd olan deməli, davranışlara etiraz edəcək halda deyil. Yəni, bu vəziyyətə salınıb Azərbaycan xalqı və bunun da günahkarı Azərbaycan iqtidarıdır. Çünki xalqı bu qədər taqətsiz vəziyyətə salmaqla onlar öz siyasi hakimiyyətlərinin ömrünü uzatmağa çalışırlar, amma onu da nəzərə almırlar ki, onların siyasi hakimiyyəti üçün daha böyük təhlükə şimaldan gəlir, Rusiya avtoritarizmindən gəlir, Putin rejimindən gəlir və o təhlükənin qarşısını artıq İlham Əliyev almaq gücündə deyil.